Sərvətləri bir qrup oğru tərəfindən mənimsənilən, özü isə bir tikə çörəyə az maaşa məhkum edilmiş azərbaycanlılar. Londonun tam mərkəzindəyəm. Baxın, indi sizə göstərəcəm burada nə üçün mən varam. Azərbaycan Prezidenti İlham Əliyevin oğlu Balaca Heydərin böyük bir mülkünü sizə çəkib göstərəcəm. Söhbət Adelphi binasından gedir. 2018-ci ildə siz Balaca Heydərin əsgərlikdə olduğunu bilirdiniz. Amma sən demə, həmən illərdə o Londonda, Londonun ən dəbdəbəli binalarından biri olan Adelphi binasının alıb satqısı ilə məşğuldur. Baxın, bura Londonun tam mərkəzi, turistlərin ən gəlib gəzdiyi yerlər, bura Big Ben və İlham Əliyevin oğlu Balaca Heydərə məxsus olan Adelphi binası. İndi yaxından oranı da sizə çəkib göstərəcəm, sənədlərini də, sübutlarını da sizə təqdim edəcəm. Baxın, Əliyev ailəsi Azərbaycanın sərvətlərini uğurlayıb Londona daşımaqda davam edir. Mütəşəkkil cinayət və korrupsiya hesabatı layihəsi çərçivəsində aparılan araşdırmalar nəticəsində məlum olub ki, Azərbaycan Prezidentinin oğlu Heydər Əliyev Londonda Michelin Start adlı restoranın, sənət qaleriyasının və Condé Nast'ın baş ofisinin sahibi olub. Prezidentin qızı Leyla Əliyevanın baş redaktoru olduğu Baku International jurnalı da 2011-ci ildən etibarən qardaşına məxsus Condé Nast media şirkəti tərəfindən buraxılır. Condé Nast, global media şirkətinin Londondakı baş ofisi John Adam Street 1-11 ünvanında yerləşən bu əzəmətli Adelphi binasıdır. İngiltərə Əmlak Reyster Agentliyinin məlumatlarına görə Adelphi binasının sahibi 10 iyul 2009-cu ildə Luxemburg'da təsis edilən Adelphi Property şirkətidir. Adelphi Property şirkətinin 2018-ci ilin yekunlarına dair maliyyə hesabatına görə Condé Nast Global Media şirkətinin baş ofisinin yerləşdiyi Adelphi binasının bazar qiyməti, yəni Heydər Əliyevə məxsus olan bu möhtəşəm bina 318.9 milyon funt sterlin dəyərində qiymətləndirilibdir. Adelphi Property şirkətinin səhmləri 2 avqust 2018-ci ilə qədər Luxemburg'da qeydiyyatdan keçmiş Adelphi London şirkətinə məxsus olub, yəni Heydər Əliyevə. Adelphi London şirkəti 2 avqust 2018-ci ildə Adelphi Property şirkətinin səhmlərini İngiltərədə qeydiyyatdan keçmiş Almaq LTD şirkətinə satıb. Bu şirkət İspaniyanın ən varlı iş adamı Inditex Moda qrupunun məşhur Zara geyim markasının sahibi Amancio Ortega'ya məxsusdur. Adelphi London şirkəti isə Azərbaycan prezidentinin oğlu Heydər Əliyevə məxsusdur. Beləliklə, Balaca Heydər 2018-ci ildə Adelphi binasını təxminən 300 milyon funt sterlingə İspaniyanın ən varlı biznesmeninə satıb. Həmən satış tarixində isə Azərbaycan xalqı Heydər Əliyevi hərbi xidmətdə bilirdi. 2018-ci ilin iyul ayının birindən etibarən o hərbi xidmətə çağırılmışdı və sentyabr ayının 16-sında onun and içmə mərasimi keçirilib. Belə bir sual ortaya çıxır. İyul ayının birində hərbi xidmətə çağırılmış olan bir əskər necə ola bilir ki, Londonda avqust ayının 2-sində belə 300 milyon funt sterlinglik binanın satışını həyata keçirir. Azərbaycan xalqını beləcə Əliyev sülaləsi aldatmaqda davam edir. Təbii ki, sərvətlərini talamaqla yanaşı. Araşdırmalarımız davam edir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.